Mamanı! Dava tez çağır onu, tez çağır. Ay Nicat, bu nədir? Hə? Hadi, hardan götürdün bunu? Sən əri verə belə oğlan bilmə ya. Yaxşı da Nicat da. Dava, düşün. Düşün, düşün, gerə fırlanaq. Mənim fikrimcə bu maşınları götürəndə icazə almaq lazım. Ha, o sənin fikrindir. Mənim aləmimdə olar. Olsun. Mənim fikrimcə.